Demək, tek su kalmasının növbəti hissələrinə baxırıq. Biz standart olaraq əvvəlki praktiki izahlarımızda nə edirik? Gəldik, text to columns, next, next deyəndə hər zaman general. Yəni, hansı ki, bu seçdiyimiz sütundan məlumatlarımız çıxanda, yəni export olunanda hansı formatda? General formatda olacaq, demişdik. Yəni, əgər mən bu şəkildə bir ayırmaq istəsəm, tutaq ki, pointlərini ayırmaq istəyirəm tələbələrin. Text to columns, delimiter nədir? Ulduz, bura bir ulduz yazdım. Next, general formatda çıxsın və bu hissəyə finish deyəsən, baxıram ki, ayırdı general formatda. Həqiqətən də general, yəni ümumi format bu nədir? Rəqəm, bu da ki, text. Amma mən belə bir şey eləmək istəyirəm. Gəlin, Ctrl-Z eləyim. Baxın, bunlar rəqəm formatındadır. Necə bilərəm? Alt bərabərdir deyədim, baxın, cəmlədi. Hal-hazırda xananın formatı dəyişib deyə text qalıb, general desəm, sildim. Alt bərabərdir, baxın, cəmlədi. Deməli, bu məlumatlarım number formatdadır. Amma mən belə bir şey eləmək istəyirəm. İstəyirəm ki, çıxardacağım məlumat text formatında olsun. Number yox. Necə eləyəcəm? Baxaq ona. Yenə seçdim bu isə. Data text to columns. ARC simvolum ulduzdur və next deyirəm. Burada daha fərqli bir məsələ eləyəcəm. Mənə name hissəsi lazım deyil. Ancaq adlarını çıxarmaq istəyirəm. Daha doğrusu, rəqəmləri çıxarmaq istəyirəm. Rəqəmlərini də text formatında. Bax, mən burada neçə sütunum çıxacaqsa, həmin sütun sayı qədər seçim verir. Və burada nə edəcəm? Baxın, hər ikisi də general formatda çıxacağına görə general yazılıb. Do not import column, skip. Deyir ki, kolumu import etmə, keç. Əgər hər hansı sütun üzərində, baxın, mənə lazım nə? Bu hissə. Bu hissəni seçsəm, baxın, skip column. Keçəcək kolumu, yəni sütun deyəcək. Bura isə nə edirik? Text deyirəm. Deyirəm ki, çıxacaq məlumat general yox, text olmalıdır. Və destination olaraq gələrəm, bu hissəni ötürürəm. Finish deyirəm. Baxın, yalnız və yalnız columns keep dediyimə görə rəqəmləri çıxardıb yazmış oldu. Ki, rəqəmlər text formatındadır. Əgər məlumatımın sonunda alt bərabərdir deyəsəm, baxın, bayaqçı məlumatlardan fərqli olaraq cəmləmədi. Hətta özümüz manual belə ötürsək, mənim sumun nəticəsi nə olacaq? Sıfır olmuş olacaq. Çünki textdir. Deməli, belə qənaətə gəlirəm ki, çıxardığım məlumatlardan hansı sütunun çıxıb, hansı sütunun çıxmamanı tənzimləyə bilərəm bu hissə ilə. Çıxacaq məlumatlarımın hansı formatda olmanı buradan tənzimləyə bilərəm. Gəldi ikinci seçimə. Burada məlumatlarım var. Baxın, məlumatlarım hansı formadadır? Tarix tipli məlumatlarımdır, amma biraz qarışıqdır. Aydır, gündür, daha doğrusu ay, il və gün şəklindədir. Və mənə lazım bunu tarix formatına salın. Hal-hazırda bu hissə tarix formatında deyil ki, hardan bilsək, tarix formatında olan məlumatın üzərinə gələndə burada date yazılır və yaxud da bura bir filtr versəm və filtri açsam görərəm ki, date filtri yox, text filtri yazılıb. Çünki hal-hazırda buradakı məlumatlar text məlumatlardır, hətta rəqəm belə deyil. Yaşımı standart tarixə salmaq üçün necə eləyərəm? Desəz ki, bəs funksiyam var, year funksiyası. Onları ayrı-ayrıqda ayrı birləşdirərəm. Hətta bərabərdir year belə yazıb bu hissəni ötürsəm, baxın, buradan ili ayıra bilmədi. İl nə idi? 2004 idi, ayıra bilmədi. Çünki məlumatım tam aydın şəkildə deyir. Onun üçün seçim datadan text to columns deyirəm. Baxın, bu çox vacib məqamdır. Praktikada çox istifadə olunur. Məlumatların bəzən qatıqı şəkildə olanda. Next. Aha, ARD simvol hissəsinə boş da qoysam olar. Tab qalsın. Heç bir fərq yoxdur. Next. Gəldik date-ə. Date-də nədir? Baxın, burada bir neçə seçim var. MDA, DME və digərləri. Bunlar ingilis dilində olan gün, day, month, ay, year, il sözlərinin baş hərfləridir. Baxın, bu nədir? Bunu çox adam qarışdırır nə ilə? Deyil ki, misal üçün, buradan çıxacaq məlumatlarında il, gün, ay şəklində olsun. Xeyr, bu o demək deyil. Bu o deməkdir ki, mən bazama tanıdıram ki, buradakı məlumatlarda nə ikisi olunubdur. Yəni, çıxardacaq məlumatı standart mənim counterimin formatına salacaq tarix formatı. Baxın, bizdə nə idi dedik ki, birinci ay, sonra il, sonra gün əksi olunur. Deməli, M, Y, D ötürməliyəm ki, M, Y, D. Və finish deyəndən sonra, baxın, həmin hissədəki məlumatları tarix formatına saldı. Artıq filtrə daxil olsam, date filtri yazılıb. Hər hansı bir məlumatın üzərində gəlsəm, date formatı görmüş olacaq. Bunlarla mən
məlumatlarımı bu şəkildə tənzimləyə bilərəm.